Salam dostlar, tənliklər mövzusuna aid belə bir çalışmanın həllinə baxaq. M parametrinin hansı qiymətində 2x kvadratı çıxılsın mx plus m-2 bərabər 0 tənliyinin x1 və x2 kökləri x1 kiçikdir m-dən, m də kiçikdir x2 şərtini ödəyər. Deməli, bu tənliyin sol tərəfinə baxdıqda görürük ki, kvadrat üsədli dayanıb. Kvadrat üsədlinin burada A-sı müsbətdir, yəni A 2-yə bərabər olduğu üçün, yəni onun qrafikini qursaq, parabolanın qolları yuxarı olar. Və tənliyin kökləri x1 və x2 olduğu üçün x oxunu kəsdiyi nöqtələr x1 ilə x2 olacaq və parabolanın qolları yuxarı olar. Tutaq ki, qrafiki bu formadadır. Yəni, x oxunu kəsdiyi yerlər biri x1, digəri x2-dir. X1-dən sol tərəfdə bu kvadrat üsədlinin işarəsi müsbət olar, yəni qiyməti müsbət qiymətlər alar. X2-dən sağda müsbət alar. X1 və X2 aralığında isə mənfi qiymətlər alacaq. Yəni, X1 və X2 aralığından bir M qiymətini götürsək, həmin aralıqda mənfi qiymətlər aldığı üçün M-i aparıb tənlikdə X-in yerinə yazsaq, həmin o ifadənin qiyməti mənfi olacaq. Deməli, onda alırıq ki, 2 vurulsun m kvadrat çıxılsın, m vurulsun m, üstə gəl m-2 kiçik 0 olacaq. Buradan alırıq ki, m kvadratı üstə gəlim, çıx 2 kiçikdir 0-dan. Viet teoremindən istifadə edib bu ifadənin, yəni sol tərəfin köklərini tapsaq, onda alırıq ki, m1 üstə gəl m2 bərabərdir mənfi 1-ə, m1 vurulsun m2 isə bərabərdir mənfi 2. Buradan isə m1 ilə m2-ni birini mənfi 2, digərini isə müsbət 1 alarıq. Mənfi 2 ilə müsbət 1-i ədəd oxunda qeyd etsək, birdən sağ tərəfdən qiymət verdikdə m kvadratı üstə gəl m çıx 2 ifadəsinin qiyməti müsbət olur. 1 ilə 2 aralığında mənfi olar. 2-dən sol tərəfdə müsbət olacaq. Bizdən də kiçik 0 bərabərsliyin həllini soruşur deyə, deməli, buradan alarıq ki, mənfi 2, 1 aralığını almış olacaq.